İstəyirsən oğlanların yuxusuna gir. İstəyirsən bax bu məzardan çıx. Gəl mənim borcumu qaytar. Mən o pulu zulümlə qazanmışam. Əllərimin qabarı ilə. Günün altında gün başımı deşə-deşə. Torpaqda o yana, bu yana, çobalana-çobalana, eşələnə-eşələnə qazanmışam. Sən də o vaxt o pulu hara xərcləyibsən, lotuya xərcləyibsən, potuya xərcləyibsən, mənə dəxli yoxdur. Mənim pulumu ver.